Salam YouTube, Qrafon online'da. Bilirəm deyəcəksiniz ki, Zaur harda itib batmısan. Sadəcə olaraq Qrafon komandası siz üçün gözəl bir sürpriz hazırlayır. Sürpriz demək olar ki, artıq hazırdır. Yaxın vaxtlarda sizə təqdim olunacaq. Ona görə bir balaca başımız qarışıq idi. Siz indi isə kanala abunə olun. Əgər kanala abunə olmamısınızsa, mən isə başlayım. Texnoloji xəbərləri məndən eşidəcəksiniz. Getdik. İlk öncə LG-dən danışaq. Bu yaxınlarda LG özünün smartfon patentlərini Çinlilərə satmağa qərara gəlib. Söhbət vibramotorlardan, LCD panellərdən, smartfon obyektivlərindən və s. gedir. Samsung isə LG-nin 5G üçün nəzərdə tutulmuş patentlərini almağı düşünür. Qualcomm-da da deyəsən problemlər var. Özdə bu problemlər çoxdan var imiş. Sən demə, Snapdragon prosesorlarında olan problemlərin vasitəsilə sizin telefon zənglərinizə qulaq asmaq, SMS-ləri oxumaq mümkün olmuşdu. Düzdür, mən kibertəhlükəsizlik üzrə ekspert deyiləm, amma təxminən bu belə işləyir. Hacker hardansa Snapdragon-da olan smartfonlara siqnal göndərir, həmən prosesora isə sizin məlumatlarınız olan siqnala cavab verir. Yəni, özü siqnalı ötürür. Amma son yarım ildə Qualcomm bu problemləri olmayan prosesorlar istehsal edir. Yəni ki, bu il istehsal edilmiş smartfonlarda belə bir problemlər yoxdur. Amma keçənki modellər isə risk zonasına daxildir. Həm də ki, belə problemlər hər hansı yeniləmələrlə aradan qalxmır. Əgər sizin smartfonlarınız keçənki Snapdragonlardadırsa və sizin nə isə mütləq gizlətməyiniz lazımdırsa, bəlkə bu ilki Snapdragonda olan smartfonlara öz smartfonlarınızı dəyişəsiniz. Əgər elədirsə, siz mütləq bizim kanalımızda olan uduş kampaniyalarında iştirak etməlisiniz. Kanala abunə olmaqla siz Redmi Note 9 Pro, Redmi Note 10 Pro, Apple Watch SE və iPhone 12 mini qazana bilərsiniz. Bir sözlə, kanala abunə olmaqla yuxarıda adları çəkilən gadgetləri qazana bilərsiniz. Kanala abunə olun və uduş kampanyamızda aktiv olun. Samsungdan isə bu günləri məndə çox qısa bir məlumat var. Amma necə bir məlumat? Koreyanın Economic Daily dərgisinin məlumatına görə Samsung özünün AMD qrafikasında olan çipini artıq bu ilin ikinci yarısında təqdim edəcək. Amma heç də hər şey bizim düşündüyümüz kimi olmayacaq. Bu prosesorlar Apple M1 çipinə cavab olacaq. Bu çipləri isə Windows sistemində olan Samsung notebooklarında istifadə olunması nəzərdə tutulur. Ola bilsin ki, Android planşetlərdə bu prosesorları görə bildi və ola bilsin ki, bu prosesorlar yeni Galaxy S22 smartfonlarında istifadə olunsun. İndi isə Huawei-dən olan iki məlumatı sizə çatdırım. Bilirsiniz ki, bu infolar o qədər maraqlı olmasaydı, sizin vaxtınızı almazdım. İnternetdə Harmony OS sistemində çalışan smartfonların görüntüləri yayılıb. Məlum olub ki, Harmony OS sistemində olan smartfonlarda Google servisləri işlətmək mümkün olacaq. Hətta Google Play tətbiqlər mağazasının quraşdırılması da mümkün olacaq. Artıq internetdə bu info sınıtının video təsdiqi yayılıb. Biz görürük ki, Google Map, YouTube, Google Chrome və hamısı Harmony OS-də işləyə bilir. Zənnimcə, Harmony OS Androidin modifikasiya olunmuş bir versiyasıdır. Başqa məlumatlara görə isə Honor smartfonları Harmony OS 2.0 versiyasına kimi yenilənə bilər. Bu barədə Honor top menecerləri arasında söz-söhbətlər gəzir. Bu da onu göstərir ki, Honor'un Huawei ilə heç bir əlaqəsi yoxdur. Tipa yoxdur da, yəni ki, elə bil ki. Deməli belə, tərifli AirTag-ləri sındırdılar. Buna isə təxminən 10 gün lazım oldu. Sındırılmış gadjeti skan edəndə, gadjet başqa səhifəyə keçməyi təklif edir. Burada isə phishing və ya başqa dələduzluq işləri görmək mümkündür. Praktikada isə bu gadjetləri sındırmaq kimin nəyinə lazımdır? Ümumiyyətlə, mənə deyə bilərsinizmi? Apple AirTag və Galaxy Smart Tag-lər sizin nəyinizə lazımdır? Kommentlərdə fikirlərinizi yaza bilərsiniz. Cavablarınızı kommentlərdə gözləyirəm. Bundan başqa mülahisələrə görə isə insanların yerləşdiyi yeri gadget istifadəçilərinin xəbəri olmadan izləmək mümkündür. Buna xəfiyyə gadjeti deyək. Sadəcə olaraq gözəl makyaj olunmuş şpion gadjeti. Apple-dan qatlanan smartfonlar mütləq olacaq. Klassik iPhone istifadəçiləri bu form faktoru qəbul etməsələr də Apple bunu edəcək və Apple 2 gadjeti, yəni smartfon və planşetləri bir araya gətirəndə, bax o zaman
Hər kəs bunu qəbul edəcək. Şirkət isə iddia edir ki, belə gadjetlərin vaxtı ancaq Apple belə smartfonları istehsal etdikdə gəlib çatacaq və ancaq Apple ikisi birində gadjetləri mükəmməl təqdim edə bilər. Qatlanan gadjetlər isə Apple-da mütləq olacaq. Çünki Apple 45 milyon dolları Corning şirkətinə nazik qatlana bilən şüşələrin istehsalı üçün artıq təqdim edib. Kstati, entuziastlar belə qatlanan iPhone-ların artıq konseptlərini hazırlayıb. Amma bu gadjeti biz 23-cü ildən tez görə bilməyəcəyik. Amma bu 2 ildə biz klassik iPhone-ları görə biləcəyik. Foxconn isə yeni iPhone-ların istehsalına başlayıb. Yeniliklərin nisbətən böyüdülmüş kamera bloklarında, azacıq kiçildilmiş monoqaşda və prosesorunda olmasını artıq əvvəlki videolardan bilirsiniz. Və əlbəttə ki, yeni rəng palitrası. Yəqin ki, yenilənmiş Apple TV-lərdən xəbəriniz var. Apple TV-lər təqdim olunmamış, yəni yeni versiyası təqdim olunmamışdan qabaq infosıntılar gəzirdi ki, Apple yeni gadjetlər istehsal edəcək. Lakin yenilənmiş Apple TV-lər təqdim olunduqdan sonra bəlli oldu ki, bu yeni gadjet Apple TV deyil. Apple oyun gadjeti hazırlayır. Bu gadjet Nintendo Switch-i xatırladacaq. Amma bu gadjet tam yeni bir çipdə çalışacaq. Yəni ki, bu prosesorun nə A, nə də ki M seriyasına aidiyyatı olmayacaq. Deyilənlərə görə bu gadjet tam yeni soyutma sistemi ilə təmin olunacaq. Apple artıq Ubisoft şirkəti ilə özünün Apple Arcade mağazasında ekskluziv oyunların olması məqsədi ilə danışıqlar aparır. Amma deyilənlərə görə bunlar hələ ki ancaq infosızıntılardır. Nəticəni isə biz hələ ki gözləyək. İndi isə Xiaomi-dən danışaq. Mən verdiyim informasiyadan biləcəksiniz ki, Xiaomi-nin başına hava gəlib. Siz bilirsiniz axı, sonuncu Mi 11 Ultraların qiyməti neçədir? 1200 avro. İndi isə hazır olun. Xiaomi qlobal bazarı üçün özünün qatlanan smartfonu olan Mi Mix Fold-u hazırlayır. Özdə bilirsiniz neçəyə? 2000 avroya. Xiaomi, mənə de görüm sənə nə olub? Hansı pişik askırıb? Amma Xiaomi tam ciddi olaraq bu il yarım milyon Mi Mix Fold satacağından əmindir. Həm də elə əmindir ki, Mi Mix Fold'un daha da zənginləşdirilmiş versiyasını hazırlayır. Yenilənmiş Mi Mix Fold ekranaltı kamera 90 Hz-lik daxili displey əldə edəcək. Bu şirkətin ilk belə texnologiyalı kütləvi gadjeti olacaq. Bunu isə anlamaq olar. Avqust ayında Samsung ekranaltı kameralı yeni Galaxy Z Fold 3-ünü təqdim edəcək. Çin şirkəti isə Samsungdan geri qalmaq istəmir. Vəssalam, bugünlük bu qədər. Nə xoşunuza gəldi, nə xoşunuza gəlmədi, kommentlərdə yaza bilərsiniz. Siz kommentləri bizim Instagram və TikTok səhifəmizdə yazırsınız. Bu çox gözəl bir trenddir. Mən qəbul edirəm, çox gözəldir, çox sağ olun, minnətdaram sizə. Lakin siz istənilən YouTube videomuzun altında da müzakirə apara bilərsiniz. Orada da kommentlər yaza bilərsiniz. Bizim komandamız, Qrafon komandası bu kommentləri həvəslə oxuyur, cavab yazır və lazım olanda məsləhət verə bilir. Buna görə kommentlərdə öz fikirlərinizi yaza bilərsiniz. Bir də ki, bizim kanalımıza abunə olmayanlar elə indi abunə olsunlar. Bizim sosial şəbəkələrdə, yəni ki, Facebook, Instagram, Telegram, Twitter və TikTok səhifəmizə də abunə olmağı unutmayın. YouTube'da olduğumuz üçün sizinlə sağollaşmıram.